Zərbə. Top bizdədir hələ ki. Eba. Topa nəzarət özündə saxlayır. Eba'nın zərbəsi. Eba. Top qapıda aralı getir. Julian Eba hesab açıla bilərdi. Oyunun 9-cu dəqiqəsi. Çox yaxşı yerinə yetirdi zərbə. Daha doğrusu zərbəni həqiqətən yaxşı rahatladı, yaxşı qəbul etdi. 9-cu dəqiqədə pozduq. Bir daha izləyək. Baxmıyorum tamaşaçı. Boşdur Eba. Topu qəbul etdi. Çox gözəl texniki cəhətdən. Müdafiəçi də heç edə bilmədi. Sadəcə izlədi onu. İlk təhlükəli hücum, ilk təhlükəli zərbə. Yalnız bir epizod olubdur. Bir təhlükəli bir epizod olubdur. O da Julian Eba'nın zərbəsi idi. Nedaria Federico solcanda topun arxasında qaçırdı, amma müdafiəçi topu uzaqlaşdırdılar. Serginho, Serginho irəliyir. Serginho uzaqdan qapıya zərbə amma. Top qapıda aralı. İrəli ötürmələrdə isə əksər ötürmələr məhz futbolçularımıza qismət olur. Dario Federico topu saxladı. Mama topu oynamağa çalışır. Federico Şəhriyarla oynadı və indi Eba. Yaxşı hücum alına bilər Julian Eba. Top ələ keçirir Eba. Mərkəzə doğru gedir Eba. Eba onun ötürməsi və qapıya zərbə vurmaq lazım idi. Aman, aman, nə etdiniz? Nicat özü bəlkə də zərbə vurmalı idi. Zərbə vurmalı idi, artıq ideal mövqədə idi. Bəli, burada dinamaklar. Topa nəzarət özəllərində saxlayırlar. Maçın artıq 32-ci dəqiqəsi başa çatır, hörmətli tamaşaçılar. Qonaqların hücumu indi görək təhlükə ola bilər. Kojanov qapıya zərbə endirilir, amma çox təhlükəli idi, çox təhlükəli idi və çərçivəyə doğru getsədi Simaitis bu topa mənə gəlir ki, gec gecər. Yəni nömrəli oyunçu. Bir daha izləyək epizod təkrarını, hörmətli tamaşaçılar. Zərbə təhlükəli idi. Bu belə deyək, bizim ifamızda 2 dəfə qonaq dirildi. Top uzaqlaşdırırlar qonaqlar. Tural Axundov topu aldı rəqibdən. Onun zərbəsi. Qapçı çox çətinliklə topu çıxardı. Yaxın küncə qapçının qorduğu yaxın küncdən vallanmışdı sol tərəfə, amma çox təhlükəli bir zərbə Axundovdan qapçı. Dəqiqən yaxşı alıb. 2 dəqiqə olacaq. Yəqin ki, bir dəqiqə olacaq və indi mərkəzdə Serginho sürətli irəliyir. Serginho, Serginho ötürməsi solcağı Nicat Qurbanov hücumu necə davam etdirəcək? Nicat ama çok gözlədi. Qapı qarşılığı ötürmədi. Eba topa toxunsaydı gol olacaqdı. Nicat Qurbanov çox yaxşı. Ötürmə gəlir qapı qarşısına. Başla zərbə alınmadı. Çox təhlükəli epizod yarandı növbəti dəfə. Daha bir kün zərbəsi olacaq. Suvar. Daha bir ötürmə cərmə meydançasından bu dəfə. Müdafiəçilər yaxşı oynayırlar. Topu zaltımız oldu. Daç indi bir qədər böyük qüvvə ilə irəli atılır. Qapı qarşısına ötürmə. Şəhriyar Rəhimova top dəydi. Buna baxmayaraq top yenidən Moldova klubunun futbolçularında qalır. Denis Kaşanov. Onun ötürməsi ilə qapı qarşısında təhlükəli alma bilər. Cərmə meydançasında təhlükə var və topu uzaqlaşdırmaq lazımdır. Qayda yerinə yetirməyə çalışırlar. Gavrilenko qapı qarşısına ötürmə. Çox təhlükəli alma bilər. Simaitis. Simaitis komandamızın qolda haqlasıdır. Denis Kaşanov idi bu. Dario Federico istiqamətli ötürmə. Dario Federico cəlbəyi daşırsa daxil. Dario qapı qarşısına ötürmə. Qapıya zərbə ama qapçı. Tural Qurbətov. Qurbətov. Real gol imkanını əldə.